Nəfər peyğəmbərin yanında oturmuşdu, varlı bir insandı. Bir yoxsul gəldi, salam verdi onun yanında oturanda bu paltarın ətəyini çəkdi. Biraz təkəbbürlü baxdı ona. Peyğəmbər dedi ona ki, niyə görə belə elədin? Qorxdun ki, yoxsul yanında oturar, sən də kasıblayarsan, yoxsullaşarsan. Dedi, ya Rəsulallah, bu səhvimə görə malımın yarısını ona verirəm. O fəqir dedi ki, istəmirəm. Dedi, niyə dedi, qorxuram mən də zəngin olum bunun kimi təkəbbür olum, ona görə lazım deyil. Yoxsul da olanda gözü tox olasan. Ona görə deyirəm ki, zahidlik mənəvi keyfiyyətdir, daxili zənginlikdir. Daxili zəngin olan adam var dövləti olanda da zəngindir, olmayanda da. Dünyaya rəğbətsiz adamlar dünyanı daha çox qazanmalıdır. Ona görə ki, daha çox faydalandıra bilsin. Dünyapərəst adam dünyanı qazanır özü üçün. İmanlı insan daha çox qazanarsa, rəğbətsizdir deyə daha çox rahat keçə bilir dünya malından və bu onun fəzilətidir, üstün.